Salam. Azərbaycan dilində xəbərlər proqramı Muhammedin saat 12:00-a olan buraxılışı efirdədir. Studiyada sizin üçün Leyla Əkbərova işləyir. 46 sağalmış, 3 dünyasını dəyişmiş və 208 yoluxma halı ölkədə statistika belədir. Yoluxanların sayı bir az bundan əvvəl artıb. Hazırda 4674 nəfər karantindədir, 362 nəfər isə stasionar nəzarət altındadır. Tbilisin yoluxucu xəstəliklər xəstəxanasına gəlincə isə 35 nəfər tibb müəssisəsini artıq tərk edib. 32 pasiyentin müalicəsi isə davam etdirilir. Yoluxucu xəstəliklər xəstəxanasının boks tibli şöbəsi rəhbərinin verdiyi məlumata əsasən, pasiyentlər gündəlik olaraq test edilirlər və klinika bugün mümkün hallarla yanaşı sağalacaq şəxslərlə bağlı da cavablar gözləyir. Ölkə miqyasında 6 laboratoriyada koronavirus ilə əlaqədar 200 ədək pasiyentdən götürülən nümunələrin tədqiqi aparılır. Xəstəliklər Nəzarət üzrə Milli Mərkəzin rəhbərinin verdiyi məlumata əsasən, həftə sonu üçün ola bilsin, yoluxanların sayı 400 ədək yüksəlsin. Onun sözlərinə əsasən, bütün aprel ayı və may ayının 1-2 həftəsi olduqca çətin olacaq və sakinlərin bütün rekomendasiyalara əməl etməsi mühümdür. Xəstəliklər Nəzarət üzrə Milli Mərkəzin rəhbəri Amiran Qamqrəlicənin sözlərinə əsasən klinikalarda kifayət qədər çarpayı olduğu müddətcə koronavirusa yoluxmuş xəstələr xəstəxanada müalicə alacaqlar. Ölkədəki mövcud test ehtiyatına gəlincə isə Qamqrəlicənin də qeyd etdiyi üzrə ölkədə PCR testi defisiti yoxdur və bu həftə ölkə 20 min yeni testə sahib olacaq. Amiran Qamqrəlici sakinləri dini bayramlarda, məbədlərdə bir araya gəlməkdən çəkinməyə səsləyir. Xəstəliklərin Nəzarət üzrə Milli Mərkəzin rəhbərinin sözlərinə əsasən, qanun hər kəs üçün birdir. Mövcud təhlükədən irəli gələrək o sakinləri evdə qalmağa və ibadətləri distansional qaydada televiziya vasitəsilə izləməyə səsləyir. Aqrar bazarların fəaliyyətlərini davam etdirmək imkanı olacaq, lakin son günlərdə bəhsə keçən rekomendasiyaları nəzərə almaq zəruri olacaq. Bu barədə Tbilisi meri Muambəyə verdiyi müsahibəsində bildirib. Bildiyiniz kimi, virusun yayılmasının qarşısını alması məqsədi ilə hökumətin qərarı əsasında aqrar bazarlar müvəqqəti olaraq bağlanıldı. Ərzaq Milli Agentliyi isə dünən həm bazar administrasiyası, həm də istifadəçilər tərəfindən əməl edilməsi icbari olan tələb və rekomendasiyaları yayıb. Bu, sizə saat 12:00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 15:00-da görüşəcəyik. Sağ olun, salamat qalın.